Çatamasın hakimiyyəti dövründə məsələn Özbəklər həmin illərdə məsələn hansı böyük hadisələr, siyasi hadisə baş verib. Zülfüqar bəy Türkmanın və yaxud xan deyilir əz mənbələrdə qiyamı olur 1528-ci ildə. Zülfüqar bəy Türkman Kəlhur hakimi idi. Deməli qohumunu İbrahim Mosulunu görüşdə öldürüb Bağdada ələ keçirdi. Sonra bütün İraqı ələ keçirdi 1528-ci ildə. 1529-cu Şah Tahmasib özü ona qarşı yürüşə çıxdı. Zülfüqar bəy Türkman məğlub edildi bu döyüşdə. Qaçdı özü. Sonra Səfəvi Özbək müharibəsi 1529-cu davam edir Fərəh qalası. Ubeyd xan Fərəh qalasını mühasirə ala bilmir. Əhməd Sultan Əfşar başçılığı qarnizonu 1529-cu Heyrata Fərəh qalası yəni ikinci dəfə Xorasan hücum edildi. Cəmi hakimiyyətində 6 dəfə Xorasan hücum edilmişdi. Şah Tahmasib bu dəfə Heyrata döyüşsüz özü ağırdırsa, Özbəklər geri çəkildi. Həmişə Şah ordusu yürüşə çıxanda Özbəklər geri çəkildi. Böyük Şah ordusu sonra Səfəvi yaxını 1519-cu ildə bir meydan döyüşündə Özbəklər məğlub edir. Təsəvvür edin, 100 Səfəvi süvarisi 1000 Özbək süvarisini məğlubda uğradıb Ağzıvar Sultanı başçılığı ilə Din Məhəmməd məğlub edir Özbək sərkərdəsi. Sonra Məşhəd yaxında yenə Özbəklər məğlub edir. Məntəşə Sultanı bir də Ağzıvar Sultanı başçılığı edirdi. Sonradan Ağzıvar Sultanı dövlətə qarşı üstlənmişdi. Qəməş oğlan Özbək sərfəriyyəsi, Şeyx Əbu Səyid, Əfrasiyyab, Tinəş bəy, sonra Ubeyd xan özünə başçılığı verirdi Özbək ordusuna. İkinci yürüşündə Zürəbət yaxında yenə Ubeyd xan özünü məğlub elədi, o Xorasanında məğlub elədi. 70 minli ordunun bu dəfəsində Çıratdan Masib yürüşə çıxmışdı. 1529-cu ildə Çıratdan Masib hakimiyyəti dövründə Uləma Təkəllümün qiyamı olub. Azərbaycan, bu Azərbaycan hakimlərindən. Amma Şah Tahmasib ona qarşı yürüşə çıxan kimi Türkiyə ərazisinə qasır. Səfəvi Özbək müharibəsi 1532-ci ildə davam edir, hansı 14-cü ildən başlayan Heyrat qalasını Ubeyd xan Kəsrəs Qara Sultan Özbəklər, Özbək sərkərdələrə mühasirə, il yarım mühasirə saxlasa da ala bilmirlər. 1532-ci ildə Damğan yaxınında, Bistan vilayətində Səfəvilər yəni Özbəklər məğlub edə bilər. Zülqədər Sultan Damğan hakim idi, hansı ki məğlub edir Özbək ordusuna. Sonra 1532-ci ildə Astrabat yaxınlığında yenə 1500 nəfəri Səfəvi silahı Özbəklər məğlub edirdi. 500 yaxın Özbək öldürdü. Bu döyüşdə işte Bədir xan Əlqas, belə ki Astrabat hakimi, Qəməşq oğlan Özbəyi, Özbək sərkərdəsi məğlub edirlər. Özü Qəməşq Sultan, Qəməşq oğlan Özbək məğlub edirdi bu döyüşdə işte. 1532-ci ildə Səbzəvar yaxınlığında yenə Özbəklər məğlub edildi. Sonra 1532-ci ildə Nişapur yaxınlığında yenə məğlub edildi Özbəklər. Sonra Sufyan Xəlifə Rumlu, hansı ki Gürcü sərkərdə idi, Rumlu sərkərdə hansı Gürcü idi, ardıcı məğlub edir Özbəkləri. Sufyan Xəlifə Rumlu Xangəldə Özbəyi məlum edir, 1532-ci ildə Nişapur yaxınlarında getdiyisə artıq Özbəklər sıxışdırırlar. Sonra 1532-ci ildə Səfəvilərlə yavaş-yavaş müharibə başlayır, 1532-də, 1333-də, 1333-cü ildə. Şərəf xan Bitlis hakimi, Üləmə Təkərinin hücumuna razı qalır, Kürd olubdur, Şərəf xan öldürür. Bitlis hakimi olubdur, Zərigi yaxınlarında məğlubiyyət olubdur. Sonra 1532-ci ildə Bitlisi alırlar. Ölümə təkalı alır, hansı ki Osmanlı tərəfə keçmişdi. Sonra Əlincək qalasını alır, 1530-cu ildə Xosrov Paşa Osmanlı Türk sərkərdəsi. 1533-cü ildə Qarağac Cənubi yaxınlarında, Qarağac yaxınlarında, Cənubi Azərbaycanda Sultan Süleyman I. yürüşdən Azərbaycana İbrahim Paşa, Paşa məğlub edilir. Hansı ki böyük qələbə idi bu qələbədə 1530-cu ildə bu döyüşdə Səfəvi ordusuna Bəhran Mirzə, Şahsman oğlu, yəni Şah Tahmasibin qardaşı, Əlqas Mirzə, yəni Şahın qardaşı ikisi də Bəhran Mirzə, Əlqas Mirzə, Şah Tahmasibin qardaşı olub, İsmailin oğulları. Sonra Hüseyin xan Şamlı, Əmir Sultan Rumlu, Qazi xan, Təkəlu, Süleyman Sultan Rumlu başçılığı verirdi. Böyük qələbə çalınır İbrahim Paşa üzərində. 2000-dən artıq türk öldürüb bu döyüşdə. 1530-cu ildə Van yaxınlandı, yenə döyüşdə bu dəfə Üləma Təkəlu məğlub edilir. 1530-cu ildə demək olar ki, türklərlə yanaşı Özbəklərlə Səfəvilər
eyni vaxtda mağlub edildi. 1530-cu ildə Xəbuşan yaxınlığında məğlub edildi. Xəbuşan qalasını özbəylər mühasirə alsalar, ala bilmirlər. Lərvişə, Dərviş Əli Moğol başçılıq edib. O, deməli, Sufyan yaxınlığında. Daha doğrusu meydan döyüşü, Sufyan qalası yaxınlığında, Xəbuşan qalası yaxınlığında. Sufyan xəlifə Rumlu özbəkləri məğlub edir. Sonra Kəlat yaxınlığında 1530-cu ildə yeni Sufyan xəlifə Rumlu bu dəfə Seydin Mirzə özbəyi məğlub edir. 1530-cu ildə yeni Sufyan xəlifə Rumlu ardısı üçüncü dəfə özbəkləri məğlub edir. Dərviş Əli Moğol məğlub edir. Bu döyüşlərdə üç döyüşdə hardasa 750-dən artıq özbəklər öldürülür. Axırıncı 1530-cu ildə olan döyüşdə Sultan xəlifənin 500 süvarisi, 200 piyadası var. Dərviş Əli Moğol 1800 süvarisi məğlub edir. Az qızmayan fikir verəcəz ki, 1530-cu ildə dəmə yaxın türklərlə döyüşdə türklər məğlub edilir. Əmir Sultan Rumlu, Çıraq Sultan ustazlığı başçılıq edirdi o Səfəvi ordusuna. Ümumiyyətlə baxanda çoxları bunu bilmir. Hətta qalanam ki, bəzi türk tarixçilər deyirlər ki, gəl ki, 16-cı əsrdə Şah Abbasa kimi Səfəvilər heç vaxt türkləri məğlub edə bilməz. Hansı ki, 5 dəfə Şah Osmanlı dövründə, 30 dəfə də Şah 1-ci Təhmasibin dövründə Səfəvilər meydan döyüşündə türkləri məğlub edə bilmişdi. Şah Təhmasibin ümumiyyətlə hakimiyyət dövründə 200-ə yaxın meydan və qala döyüşü olur ki, bunun 30-u 30 dənə qələbə çalmışdı meydan döyüşündə, türklər üzərində. Hansı ki, bu az deyildi həqiqətən. Bəziləri bu deyə bilər ki, bu çox, bəziləri çoxsa bu kiçik döyüşlər olur, amma mənə kiçik döyüş meydan döyüşü deyil ki, fərqi yox, axı kiçik böyük. Sonra deməli, əziz dostlar, 1534-cü dəmə yaxında dedim, türklərin məğlub edir. Sonra Vanı döyüşsüz alır, Şahdan Məsib özü 1534-cü ildə Van şəhərinə döyüş alır. 1534-cü ildə Vostan yaxınlığında Məhəmməd Paşa Türk ordusu məğlub edir Məhəmməd Paşanın başçılığı altında 12 min Türk ordusu. 1534-cü ildə yenə türklər məğlub edilir. 1534-cü ildə birinci bilmir harda məğlub edilir, o bu döyüş harda olur. Sonra Əlciz yaxınlığında 1534-cü ildə bir yenə məğlub edilir. Demək olar ki, türklər. Sonra 1534-cü ildə Əlciz yaxınlığında yenə ikinci dəfə məğlub edilir. Sonra 1534-cü ildə daha bir döyüş bilmir harda olur. Sonra Əlciz yaxınlığında üçüncü dəfə məğlub edilir türklər. Çox Əlciz, deyirsiniz, Van gölünün ətrafında bir cənabında Van şəhəridir. Sonra Ərcişdir, Bitlisi Van gölünün sahillərində idi. Ardızı Şah Dağ Məsib Ərciş Şahını birinci dəfə Məhəmməd Paşanın məğlub edir türklər. Bu dəfə az bir qüvvəsi qalmışdı Şah Dağ Məsibin. 4-5 dəfə çox idi türklər, onu yenə də amma döyüşə girdi və Məhəmməd Mehmet Paşanın məğlub edirdi. Ərciş Şahlandı, amma 3 meydan döyüşünü Səfəvə ordusuna Bəhram Mirzə başçılığı. Yəni, Şah İsmayın oğlu, hansı ki, özü də gücü sərkərdə idi. Şah İsmayın oğulları gücü sərkərdələrdi. Əlqas Mirzə, Bəhram Mirzə, sonra onların çoxlu qələbələri var idi. 3 dəfə Bəhram Mirzə Osmanlı qoşunlarını məğlub edə bilmişdi. İkinci döyüşündə Ərciş Şahlığında Sinan Paşa, Dərzi Əli, Hacı Paşa, Yahya bəy başçılamışdı. Səfəvə Türk ordusuna Sinan Paşa öldürmüşdü bu döyüşdə. Sonra Ərcişi alır, Bəhram Mirzə Ərcişi alır türklərdən. 1500-də fikirət verdiyimiz kimi ardıcı özbəklər və türklər ordusuna çoxlu qələbəli olur 1530-cu illərdə Səfəvi ordusunun. Sonra 1534-cü ildə Heratda Ağzıvar xan və Sam Mirzənin qiyamı olur. Üçüncü üsyan edir Şah Təhmasibin hakimiyyəti dövründə. Sonra Ağzıvar xan başa, bir də Sam Mirzə Moğollara qarşı müharibəyə geçir, 34-cü Qəndaharı mühasirə aldılar. Qəndahar hakimi Xoca Kəlan idi, Böyük Moğol hakimi. Sonra Qəndahar yaxınında daha bir döyüş olur. Ağzıvar xanın Sam Mirzə, Xoca Kəlan Mirzənin, o 2 mini qoşunu Xoca Kəlan Mirzənin, Xoca Kəlan bir de Mirzə Kamrana, Lahor hakimi, hansı ki 20 mini qüvvəsinə qarşı döyüşü məğlub oldular. Ağzıvar xan bu döyüşdə öldürdü. Sam Mirzə Şmanlı uşaqdan üzr istəyir, itaatini bildirir. 1534-cü ildə özbəklərlə müharibə davam edir. Sonra Xorasanda daha bir məğlubiyyəti uğrayır. Sultan Xəlifə Rumlu
Özgəz sərkərdəsi Şeyx Əbu Səyid, bir də Əfrasiyyəb Qaraca Bahadır, bir də Seydin Mirzə. Üçün başlıq elə Özbək ordusu məğlubiyyət uğradır. 1534-cü ilə Xaf yaxınlığında Xorasanda yenə Sufyan Xəlifə Romla Qaraca Bahadırdan Seydin Mirzəni məğlubiyyətə uğradır. İkinci artınca. Sonra 1535-ci ildə İsfizar yaxınlığında Heratrud vilayətində Sufyan Xəlifə Sultan Şamlı qalib gəlir. Özbək sayısı Bayram oğlanı Özbəyə Qərdistan hakimiyyəti idi. Hansı ki səsən Xəlifə Sultan Şamlı. Səsən yaşında olur sərkərdən. Məşət qalasını Ubeydxan mühasirəyə 1536-cı mühasirə edir. 1536-cı ildə Əbdülabad yaxınlığında Ubeydxan nəhayət ki, Sufyan Xəlifə Rumunu hansı ki dəfələrlə Özbəyin üzərində qələbə salmışdı, məğlubiyyətə uğradır. Sonra əsir düşür Sufyan Xəlifə Rumunu. Çox təəssüf ki, Ubeydxanı öldürdürür. Həsən bəy Rumlu orta səhvə tarixi yazır ki, Sufyan Xəlifə Rumlu cəmi döyüşlərində 4800 Özbək öldürmüşdür. Döyüşlərində o qədər öldürmüşdür. Böyük ordu ilə demək olar ki, Ubeydxanın üstünü sağlayıb onun məğlubiyyəti burada bildir ancaq. Əvvəlcə döyüşə girmək istəmirdi, yəni özünə sıxışdırmırdı ki, yəni o hökmdar olmayalar, mən hökmdaram, amma artıq 30-cu illərdə o Özbəkistanın tam Özbəkistan hökmdarı idi, əvvələ Buxara hakim idi, yəni mən onu döyüşə girmək istəmirdi, yəni bu hökmdar deyil, özünə sıxışdırmırdı. Amma ona dedilər ki, bəs sən əgər onunla döyüşməsənsə, bəs nə üçün bu Xorasanı özümləmişsin, amma döyüşə girib çox təəssüf ki, Sufyan Xəlifə Rumlu öldürülür, bu döyüşdə əsir düşürülür, sonra heyratı alır, o Ubeydxan 1536-cı ildə.